Siyasi məhbus Tofiq Yaqublu məhkəmədə şüşələr arxasında oturmasına etiraz edib. O bildirib ki, Qarabağ müharibəsi zamanı qumbaranın səsindən qulağında problem yaranıb. Dəfələrdə müalicə alıb və səsi yaxşı eşidə bilmir. Stat: İlham Əliyev kazinoda oynayanda mən erməni ilə vuruşurdum. Hakimin iş yeriniz hardadır sualına isə cavabı belə olub. Mən bu ölkədə hüquqsuzluqla, qanunsuzluqla, korrupsiyaya, saxtakarlığa qarşı mübarizə aparam. Yaqublu ittihamın saxta olduğunu bəyan edib. Azərbaycan, Beyrutda baş verən partlayışın fəsadlarının aradan qaldırılması məqsədi ilə Livana maliyyə yardımı göstərəcək. Bu barədə Prezident İlham Əliyevin Livanlı həmkarı Michel Aoun'a ünvanladığı başsağlığı məktubunda qeyd olunub. Əliyev bildirib ki, Livan xalqı dost və qardaş xalqdır. Amnesty International Azərbaycan hakimiyyətinin siyasi müxalifəti, ifadə azadlığını, dinç toplaşmaq və birləşmək azadlığı hüququnu amansız şəkildə boğmasını pisləyən bəyanat yayıb. Stat: Sonuncu həbs və qorxutma dalğası onsuz da həddindən artıq dağılmış müxalifətin məhvinə gətirib çıxara bilər.